İsraildə magistral yolda bir qrup erməni yolu kəsib Azərbaycan əleyhinə etiraz etmək istəyiblər. Ermənilərin bu şəkildə miting edəcəyini öncədən bilən azərbaycanlılar yığılıb hadisə yerinə gəliblər. Əllərində Azərbaycan bayrağı olan həmyerlilərimiz yolu kəsməyə yığışan erməniləri döyüblər və onların avtomobilin əzib hadisə yerindən uzaqlaşıblar. Baran! Baran! Звоните Миштару, вы знаете, как позвоните? Азербайджане на Армении напали. Или Армении. Завихуина Миштара и Гия. Ина, Ина, ёбнутые! Бараны! Бараны! Всё! Давайте, давайте! Убегайте, бараны!